ARB 24-ün canlı efirində iş vaxtının ikinci hissəsinə başlayırıq. Xoş gəlmisiniz. Anonsları təqdim edək. Azərbaycanın İsveçlə əməkdaşlığı hansı istiqamətdə inkişaf etdiriləcək? Studiyada qonağımızla bu məsələni müzakirə edəcəyik. Zəngilanın təbiətinə və meşələrinə dəyən zərərin monitoringin nəticələri açıqlandı. Ümumi sahəsi 107 hektar olan Bəsitçay Dövlət Təbiət Qoruğu ermənilər tərəfindən talan edilib. Paytaxt sakinlərinin nəzərinə bəzi avtobusların hərəkət istiqaməti dəyişdirilir. Buna səbəb nədir? Ötən il xüsusi karantin rejimini pozanların sayı açıqlandı. Koronavirusun yayılması təhlükəsini yaradan 42 nəfər həbs edilib. İndi isə saatın əsas xəbərləri. Zəngilanın təbiət və meşələrinə dəymiş zərəri monitoringi məqsədi ilə əraziyə baxış keçirilib. Azərbaycan Milli Elmlər Akademiyasından verilən məlumata görə 30 il ərzində işğal altında qalan torpaqlarımızdan çıxarılan qızıldan sonra ən çox talan edilən meşələrimizdir. Ümumi sahəsi 107 hektar olan Bəsitçay Dövlət Təbiət Qoruq və ya qoruğu ermənilər tərəfindən talan edilməklə əhatəsindəki bitki örtüyünün tamamilə məhv olmaq təhlükəsi yaranıb. 2021-ci ilin yanvarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı 690 manat olub. Mərkəzi Bankın məlumatına əsasən bu, əvvəlki ilin müvafiq dövrünə nisbətən 3% azdır. İqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, informasiya və rabitə, peşə, elmi və texniki fəaliyyət, eləcə də nəqliyyat və anbar təsərrüfatı sahələrində orta aylıq nominal əmək haqqı daha yüksək olub. Bu arada 2020-ci ildə xüsusi karantin rejiminin tələblərinin pozulması faktlarına görə daxili işlər orqanları tərəfindən 367 mindən çox şəxs haqqında inzibati məsuliyyət tədbirləri görülüb. Bu barədə Nazirlər Kabinetinin 2020-ci ilə dair hesabatında qeyd edilib. Karantin rejimini pozmaqla xəstəliklərin yayılması üçün real təhlükə yaratma faktlarına görə 696 cinayət işinə start verilib, 42 nəfər barəsində həbs, 4 nəfər barəsində polisin nəzarəti altında vermək qəti imkan tədbiri seçilib. Paytaxtın əsas küçələrindən birində sabahdan hərəkət məhdudlaşdırılır. Bakı Nəqliyyat Agentliyinin məlumatına görə martın 15-dən paytaxtın Xudu Məmmədov küçəsində aparılan təmir tikinti işləri çərçivəsində avtomobillərin hərəkəti qismən məhdudlaşdırılacaq. Bu səbəbdən M1, M2, M6, 11, 51, 57 və 104 nömrəli müntəzəm marşrutların hərəkət istiqaməti məhdudiyyətlərə uyğun olaraq digər nəqliyyat vasitələrinin yönləndirildiyi alternativ küçələrdən təşkil ediləcək. Martın 7-sində ilk peşə ixtisas təhsili müəssisələrinin sonuncu sinfində təhsil alan şagirdlər üçün keçirilmiş buraxılış imtahanının nəticələri elan edilib. İmtahanın nəticələri martın 14-də saat 14:00-dan etibarən Dövlət İmtahan Mərkəzinin internet səhifəsində yerləşdirilib. Şagirdlər iş nömrəsi və şəxsiyyəti təsdiq edən sənədin nömrəsindən istifadə eləməklə öz imtahan nəticələri ilə tanış ola bilərlər. Qeyd eləyək ki, imtahan nəticələri ilə bağlı müraciətlərə baxılması üçün mərkəz tərəfindən 28 mart 2021-ci il tarixindən etibarən onlayn apellyasiya prosesi təşkil ediləcək. Ermənistanda növbədən kənar parlament seçkiləri bu ilin iyunun 1-nə dək başa çatmalıdır. Bunu işıqlanan Ermənistan parlament fraksiyasının sədri Edmin Marukyan bildirib, onun sözlərinə görə yaxın 10 gündə parlamentin buraxılması prosesi başlamalıdır. Amma Marukyan seçkilərin keçirilməsinə bağlı siyasi qüvvələr arasında razılaşma olmadığını bildirib, fraksiya sədri hakimiyyətin növbədən kənar seçkiyə getməyə iradəsinin olduğunu da qeyd edib. Avropa İttifaqı, Avropa ölkələri əhalisinin koronavirus infeksiyasına qarşı peyvəndləmə proqramını həyata keçirmək üçün Rusiyanın Sputnik V peyvəndinin alınması ilə bağlı danışıqlara başlamaq niyyətindədir. Peyvənd istehsalçıları ilə danışıqlar aparan rəsmi şəxs İttifaq hökumətlərinin Sputnik V peyvəndinin istehsalçıları ilə danışıqlara başlamaq imkanlarını nəzərdən keçirdiklərini söyləyib. Saatın əsas xəbərlərini sizin diqqətinizdə çatdırdıq və yenilənən məlumatlar olarsa, təbii ki, anındaca sizə xəbər verəcəyi bu istiqamətdə. Digər vacib məsələlər də var. Dövlət İmtihan Mərkəzi apreldə tam 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtihanlarının keçirilməsini nəzərdə tutur. Mərkəzdən imtihan tarixləri və onların şəhər rayonlar üzrə bölgüsü dəqiqləşib. Daha ətraflı qurumun sektor müdürü Xanlar Xanlarzadənin açıqlaması var. Eşidək. Qrafika əsasən 11-ci sinif səviyyəsi üzrə buraxılış imtahanları ayın 15-də, 16-sında, 22, 23-ü və 29-u, 30-u apreldə
keçirilməsi nəzərdə tutulur bu imtihanların. Şagirdlər mütləq daxil olsunlar Dövlət İmtihan Mərkəzinin saytında, orada imtihanların qrafiki ilə tanış olsunlar ki, hansı deyək ki, şagird nə vaxt imtihanı verir. Qeyd edək ki, bütün imtihanlar yenə də Nazirlər Kabineti yanında operativ qərargahın virusla bağlı tövsiyələri nəzərə alınmaqla sosial məsafənin qorunması, eyni binada imtihan verənlərin sayına məhdudiyyətin qoyulması və qərargahın müəyyən etdiyi digər şərtlərin yerinə yetirilməsi ilə təşkil olunacaqdır. Kütləviliyin və təməs hallarının qarşısını almaq məqsədi ilə ötən il olduğu kimi bu ildə imtihanlar ölkə üzrə müxtəlif şəhər və rayonlara bölünməklə təqribən 16 gün ərzində keçiriləcəkdir. Buraxılış imtihanlarından əlavə aprel ayının 2-sində GRE, ayın 3-də notariat fəaliyyəti ilə məşğul olmaq istəyənlər üçün test imtihanı, ayın 11-də isə inzibati icraçı vəzifələr üzrə dövlət qulluğuna qəbul imtihanları keçiriləcəkdir. Ali və orta ixtisas təhsili müəssisələrinə sənəd qəbulu və əvvəlki illərin məzunları üçün ali və orta ixtisas təhsili müəssisələrinə qəbul imtihanının birinci mərhələsinin vaxtı barədə mart ayının sonlarında məlumat veriləcəkdir. Xəbəriniz olsun ki, icbari tibbi xidmətlər zərfində göstərilən xidmətlər yalnız dövlət müəssisələrində deyil, özəl klinikalarda da göstəriləcək. Bu barədə icbari tibbi sığorta üzrə Dövlət Agentliyindən məlumat verilib. Agentliyin departament direktoru Aynurə Əhmədovanın açıqlamasını eşidək. Vətəndaşlara icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində tibbi xidmətlər, tibbi ərazi bölmələrini idarə etmə birliyinin tabeliyində olan dövlət tibb müəssisələrində göstərilir. Vətəndaş qeydiyyatda olduğu ərazi üzrə dövlət tibb müəssisəsinə müraciət edir, həmin tibb müəssisəsində ona lazım olan tibbi xidmətin göstərilməsi mümkün olmursa, müqaviləli tibb müəssisələrində göndəriş əsasında tibbi xidmətlər göstərilir. Tibbi xidmətlərə göndəriş vərəqəsi təbbin tabeliyindəki tibb müəssisəsi tərəfindən verilir. Onu da qeyd edim ki, müqaviləli tibb müəssisələrinə təkcə dövlət tibb müəssisələri deyil, Gəncə və Bakı şəhərlərində yerləşən özəl xəstəxanalar da aiddir. Elə xidmətlər var ki, onları dövlət xəstəxanası göstərə bilmir, ona görə də özəl tibb müəssisələri ilə müqavilələr imzalanır. Özəl xəstəxanaların seçimi prosesində müəyyən meyarlar nəzərə alınır. Məsələn, belə müəssisələr daha geniş spektrdə xidmət təklif edən xəstəxanalar olmalıdır ki, vətəndaş ona lazım olan ambulator və ya stasionar tibbi xidməti əldə edə bilsin. Bəli, biz canlı efirimizə davam edirik. Bu saatda ilk müzakirə istiqamətimiz çox maraqlı bir mövzu ilə bağlıdır. Söhbət nədən gedir? Ondan gedir ki, Azərbaycanda ilk dəfə malqara sahibləri öz malqaralarının, heyvanlarının sığortasını, sığorta haqlarını xüsusi kalkulyator vasitəsilə hesablaya biləcəklər. Proses necə təzahür eləyəcək? Bu istiqamətdə danışacağıq. Studiyamızın qonağı, iqtisadçı ekspert Əli Əhmədov suallarımıza cavablandıracaq. Hoş gəlmisiniz, efirimizə sizi xoş gördük. Təşəkkür edirəm, mən də sizi xoş gördüm. Əli müəllim, deməli, aqrar sığorta çərçivəsində bir neçə həftə bundan qabaq əkin sahələrinin sığortalanması ilə bağlı kalkulyator istifadəyə verildi. Vaxtımız qalarsa bununla bağlı da danışarıq. Və nəhayət bizim gözlədiyimiz məqam çatdı. Xatırlayırsınızsa, bu barədə çox danışırdıq. Malqaranın sığortası ilə bağlı da kalkulyatorun istifadəyə verilməsi xəbərini böyük sevinclə çatdırdıq tamaşaçılara. Nədir burada özəlliyi və bu hansı problemlərin qarşısını alacaq? Təşəkkür edirəm. Doğrudan da olduqca vacib mövzudur. Keçən dəfə dediyimiz kimi kənd təsərrüfatı artıq məşğulluq sahəsi yox, biznes sahəsidir. Bura böyük investisiyalar yatırılır. Sizi inandırım, Bakıda yaşayanların əksəriyyəti bölgələrdə kənd təsərrüfatında baş verənlərdən xəbərsizdirlər. Daha dəqiq isə ora yatırılan investisiyalardan xəbərsizdirlər. Bakıdan uzaq başı 200-150 kilometrdən sonra böyük investisiya qoymuş sahələr başlayır. Yəni bu barədə Bakıdan çıxsanız özünüz də şahid olarsınız. Aqrar sığorta kalkulyatorunun heyvandarlıq hissəsi işə düşüb, artıq istənilən fermer, istənilən şəxs özü də həmin o aqrar sığorta fondunun saytında həmin o kalkulyatora daxil olaraq heyvanların neçəyə sığortalanmasını özü müstəqil şəkildə öyrənə bilər. Burada əsas üstünlük nədən ibarətdir? Əvvəllər bunun üçün aqrar sığorta fonduna müraciət eləmək lazım idi və yaxud da özü hesablama aparmaq lazım idi. Burada fermerlərə bir neçə paket təklif olunur deyə. Ola bilər heyvan sahibləri nəyəsə düz başa düşməyə bilərdilər. Azad olma məbləğində ödədikləri vəsaitlərdə və yaxud da onlara ödəniləcək məbləğləri müəyyənləşdirməkdə çətinlik çəkə bilərlər. Artıq indi bu problem yoxdur. Aqrar sığorta fondunun o heyvandarlıq kalkulyatoru işə düşüb, dediyiniz kimi əvvəlcə bitkiçilik kalkulyatorudur. Burada hər şey çox rahatdır, ənənəvi bizim bildiyimiz kalkulyator sxeminə uyğundur. Əsas nədir? Bu heyvan sahibi ora daxil olaraq sığortalamaq istədiyi heyvanın növünü seçir,
Orada siz zəhmət olsa sayta deyərdiniz, mən bir baxardım üzdən. ASF.gov.az, yəni Aqrar Sığorta Fondu.gov.az. Buyurun. Orada kənarda kalkulyator var, bitkiçilik və heyvandarı. Deməli orada heyvanın növünü seçir, hansı heyvan növünü sığortalamaq istəyir, təminatın növünü seçir. Hansı heyvan növü deyəndə ki, hazırda ancaq südlük, inək və camışlara sığortalanır. Onu qeyd edeyim ki, yaxın vaxtlarda qanunvericiliyə dəyişiklik olunacaq və burada ətlik, malqara, qoyun və keçilər də burada daxil olunacaqdır. Yəni, həmin təsərrüfatlar da sığortalana biləcəkdir. İkinci hissədə, pəncərədə təminatı seçir. Dediyim kimi, iki paket olan hərəsi də iki formada təmin olunur. Keçən dəfə sizin bundan bağlı sualınız vardı. Bəli. Birinci paketlə ikinci paket nə ilə fərqlənir? Birinci paketdə qiymətlər 6,1% və 5,4% idi inəyin qiymətinin. Tutaq ki, 1000 manatlıq inəyi 54 manata və ya 61 manata sığortalanmaq olardı. İkinci paketdə isə 95 manata və ya 83 manata. Bunların fərqi nədən ibarətdir? Birinci paketdə bütün xəstəliklər, yoluxucu xəstəliklər, bədbəxt hadisələr, təbii hadisələr, təbiət hadisələri, təbii fəlakətlər, yanğın, eləcə də ilan saçması, həşəratların saçmasından ölüm halları və yaxud da məcburi kəsim vardı. O paketin ikinci paketdə isə 9,5%-lik paketdə isə üçüncü şəxslərin hərəkətlərindən. Məsələn, avtomobillə heyvanın vurulması bura daxil idi. Heyvanların bir yerdən başqa yerə daşınan zaman yolda zədələnməsi daxil idi. Baytarlar inəyə baxarkən hansısa dərmanı səhv salaraq vurarlarsa, heyvan itirilərsə, ölərsə və yaxud da məcburi kəsimə gedərsə, o daxil idi. Heyvanları elektrik cərəyanının vurması daxil idi. Yəni burada daha genişlənmiş necə deyərlər, risklər var. Hər paketin özündə də iki variant var. Bu, azad olma ilə bağlıdır. Siz və sizin əmkanınız sığorta ilə bağlı çox salı veriş hazırladığına görə azad olma məbləğini bizim tamaşaçılar da bilirlər. Birincidə azad olma məbləği 10%-dir. Bu, daha yaxşı variant. İkincidə 20%-dir. Bizim fermerlər bizi izləyirlərsə, mən onlara tövsiyə elədim ki, hər iki paketdə hansını götürürlərsə götürsünlər, birinci 10%-li azad olmanı götürsünlər. Bunlar fərq nədən ibarətdir? Tutaq ki, mənim 2000 manatlıq inəyim var. Mən sığortalamaq istəyirəm. Birinci paketdə 6,1%-dir. Bunun qiyməti eləyir 122 manat. Qanunu vericiliyə görə bunun yarısını dövlət ödəyir, yarısını fermer ödəyir. Yəni 61 manatın fermer ödəyir, 61 manatın dövlət ödəyir. İnək ölərsə nə baş verir? Mən 6,1%-dən götürmüşəmsə 10%-dir. İnək ölür, onun qiyməti 2000 manatdır, 10% çıxılır, 1800 manatı Aqrar Sığorta Fondu fermerə, yəni sahibinə ödəyir. Əgər o ikinci paketi seçibsə, onun qiyməti 54 manatdır. Amma inək ölərsə 20% çıxılır. Yəni 2000-dən 20% çıxır 1600 manat. Təsəvvür edin, 61 manatla 54 manatın arasında cəmi 7 manat fərq var. Amma hadisə baş versə fermer 200 manat geri düşə bilər. Ona görə də istənilən həm 9,5%, həm 6,1% paketdə tövsiyə edirəm fermerlərə ki, onlar birinci paketi seçsinlər, 10% azad olmalı. Əli müəllim, tam təfərrüatı da danışdınız. Bu sığorta kalkulyatorundan fermerlər tam məlumatlıdırlarmı? Yəni istifadə eləyə bilirlərmi, özləri hesablaya bilirlərmi? Bununla bağlı maarifləndirmə tədbirlərinə ehtiyac var sizcə, yoxsa? Elə bizim burada iki çıxışlarımızda bu da maarifləndirmə tədbirlərinin bir hissəsidir. Doğrudan da çox vacib məsələn toxunduz. Çünki bölgələrdə olan fermerlərin, biz onların iş rejimiylə tanış olduqca görürük ki, onların əksəriyyəti bütün gün sahədədirlər, öz bizneslərinin üstündədirlər və onların ola bilər ki, tam izləyə bilmirlər, amma ona görə həm bölgələrdə bununla bağlı maarifləndirmə işləri gedir, digər vasitələrlə, həm də elektron kütləvi informasiya vasitələrində və internetlə maarifləndirmə işləri gedir. Mən özünə qeyd edirəm ki, bölgə əhalisi olmağına və bütün günü sahələrdə olmasına baxmayaraq, fermerlərimiz əslində bu sosial şəbəkədə çox aktivdirlər. Onlar çox detallı müzakirələr aparırlar və istənilən bu sahədəki yeniliyi dərhal xəbər tutur və bir-birlərinə ötürürlər də. Yəni, onlar üçün də rahat olacaq. İstənilən telefonu olan şəxs, mobil telefonu olan şəxs, girib kalkulyatorda öz inəyi neçə sığortalaya bilər, onun hansı hissəsini dövlət verəcək, hansı hissəsini özü ödəyəcək, bunu hesablaya bilər. Əli müəllim, burada bir maraqlı məqam da var. Bitkilərdən danışdıq, malqaradan danışdıq, amma biz nəzərə alaq ki, balıqlar da var. Balıqların sığortasının hesablanması, nəzərə alsaq ki, onlar heyvan kimi deyil də, yəni heyvanı bir baş, iki baş saymaq mümkündür, amma balıqların sayımını həyata keçirmək. Ümumiyyətlə, burada aqrar sığorta necə tətbiq olunur və nələr proses düşünülür? Proses necə gedir? Bizim özümüz üçün də maraqlıdır ki, ümumiyyətlə, doğrudan da biz sığortalanan malqaranı fiziki olaraq saymaq mümkündür. Bitkilərə nəzarət edir, ölçmək balıqlarda biraz o çətindir. O sahənin özü spesifik sahə olduğuna görə öz standartları var. Sadə şəkildə deyim, deməli,
Bilirsiniz, bu göllərdə, süni göllərdə və nohurlarda saxlanılan balıqların sığortasından söhbət gedir. 4%-dir orada, yəni balıqların təqribi qiymətinin 4%-i qədər sığorta ödənişi var onlarda. Orada belədir. Nohurun sahibi və yaxud da hovuzun sahibi, onlar bir plan verirlər. Onlar ilin müxtəlif dövrləri üçün burada nə qədər balıq olacağı haqqında bir öz planlarını açıqlayırlar. Çünki balıqda belədir, onlar kiçik olur, böyük olur. O sahə biraz mürəkkəbdir. Aha, mürəkkəbdir. Mən özüm də tam detallarını axıra kimi hələ tam ailə eləməmişəm. Amma ümumiyyətlə belədir, plan verilir. O plana əsasən həmin anda, hadisi baş verən anda, göldə nə qədər balıq var, onların təqribi qiyməti nə qədərdir deyə belə bir əvvəlcədən hesablanır və ona əsasən sığorta haqqı da hesablanır. Yenə də onun yarısı dövlət tərəfindən ödənilir, yarısı da fermerin özü tərəfindən ödənilir. Bu balıqların sığortalanması ilə bağlı da kalkulyatorun yaradılması fikri var, yoxsa yoxdur? Bu da müzakirə olunur. Balıqlar çox spesifikdir. Bununla bağlı, necə deyərlər, məşğul olan sahədə, bu sahədə məşğul olanlar da azdır. Amma gələcəkdə o barədə kalkulyator yaradılacaq ki, istənilən sahibkar, biz bu kalkulyatordan danışanda təkcə fermerləri nəzərdə tutmuyor. Burada iri investorlar var, milyonlarla vəsait yatırıblar. Onlar birdən-birə 200-300 baş maqaranı sığorta edər məsələn. Onlar özləri hesablaya bilsinlər sığorta haqqını. Əlim, aqrar sığorta nə qədər sahəni əhatə edir bugün Azərbaycanda? Əhatə dairəsi kifayət qədərdirmi sizcə? Çox vacib məsələyə toxundunuz. İndi bu dəqiqə. Belə deyək, inəklərdən sonra yaxın vaxtlarda ümumiyyətlə qanunvericiliyə dəyişikliyə hazırlanır. Hazırlanır, yaxın vaxtlarda onlar artıq tətbiq olunacaqdır. Deməli, hazırda bir növ heyvan sığortalanır, südlük inək, süd kümalqara, inək və camışlar. Onlar ətlikdə olacaq, sonra qoyun və keçilər və arı ailələri də daxil olacaqdır. Bu da əhatə edəcək heyvandarlığı. Bitkiçilikdə daha böyük yeniliklər olacaqdır. İndi 14 növ bitki var, olan siyahısı var, yəni ən çox aktual bitkilərdir. Bunlar həmin bu 14 bitki ölkədəki bütün əkin sahələrinin 85%-ini əhatə edir. Və bunlar əsas idxala, ərzaq təhlükəsizliyində lazım olan bitkilərdir. Əsas bunlar seçir. Yəni seçəyən kənki hansı bitkini indi sığortalayaq, o meyyər əsas götürülüb ki, bu ölkə iqtisadiyyatı üçün, ölkənin idxalı əvəz edilməsi üçün, ixracı dəstək olması üçün hansı əhəmiyyətə malikdir. Amma qarşıdakı vaxtlarda, dediyim qanunvericiliyə dəyişikliklər çərçivəsində, bunların sayı 40-a çatdırılacaq və aqrar sığortanın əhatə elədiyi əkin sahələri artıq 98-99% çatacaq ölkə üzrə. Bu çox böyük rəqəmdir, bu artıq o deməkdir ki, bütün ciddi biznes əhəmiyyətli, bütün bitkiləri fermeri rahatça becərə biləcəklər. Çünki artıq qorunur sığorta ilə. Özü bitkilərlə bağlı fərqli sığorta növləri də var. Məsələn, biz elə bitkilər var ki, ola çoxillik bitkilərdir. Məsələn, fındıq ağacı. Yəni, fındıq üstündəki bitki fındıqdır, məhsul. Amma biri var ağacın özü. Fermerlər istəsələr, məhsulun özündən başqa ağacı da sığorta eləyə bilərlər. O ağaca bir şey olsa, belə deyək, sadəcə ağaca bir şey olsa, onun 3 illik gətirdiyi məhsul qədər fermerə ödəniş edilir. Özü çox ucuzdur qiyməti. Bir ağaca sığortalamaq 30-40 qəpiyə başa gəlir ildə. Əlim, artıq aqrar sığorta ilə bağlı qurum lazım olan işləri görür və proses davam edir. Bəs fermerin və ya Azərbaycan fermerlərinin marağı hansı səviyyədədir? Yəni, hədəf var idi yəqin ki, ilk mərhələ üçün. O hədəfə çatmışıq mı? Hədəf ondan ibarətdir ki, kənd təsərrüfatını elə bir təhlükəsizlik biznes sektoruna çevirmək ki, bura həm indiki fermerlər bu sahədən həvəslə işləsinlər, vəsaitlərini də yatırsınlar və pulla qazansınlar, həm də digər sahələrdən investisiyalar bura axsın. Sadə hesablamalar göstərir ki, kənd təsərrüfatı ən gərarı sahədir. Bu, bina tikməkdən də sərfəlidir, digər sahələrdən də sərfəlidir. Çox sərfəli, gəlirli bir sahədir. Burada illik gəlir 20-30%-dən aşağı deyil. Bunu fermerlər çox yaxşı bilir. Burada yeganə problem risklərdir. Bu risk özünü həm bankdan kredit götürəndə göstərir, həm digər sahələrdə göstərir. Aqrar sığorta da bunun üçün yaradılıb ki, bu riskləri sığortalasın ki, artıq heç kəs bura vəsait qoymaqdan çəkinməsin. Əlbəttə, aqrar sığorta bütün riskləri əhatə eləmir. Bəzi risklər var ki, onlar hələ götürülmür. Amma yer gəlmişdən, qanunvericiliyə dəyişikliyi çərçivəsində təkcə sığortalanan predmetlərin siyasi yox, onların əhatə elədiyi risklərin də siyasi atacaq. Məsələn, heyvandarlıqda indi fermerlər bilirlər, bala atma deyirlər. Yəni, heyvanın balası var, amma o dünyaya gətirə bilmir, yarıda kəsilir.
onda sığortası artıq tətbiq olunacaqdır. Fermerlər əhəmiyyətini başa düşürlər. Nə qədər vacib bir haldır. Çünki bəzən bir hadisədən bala atılır və fermerə böyük zərər dəyir. Əli müəllim, mənim suallarım bitdi Fidan. Mənim də suallarım bitdi. Əlavə sualın yoxsa biz Əli müəllimdən sağollaşaq. Çox sağ olun Əli müəllim. Təşəkkür edirik sizə. Siz sağ olun, təşəkkür edirəm. Belə, studiyamızın qonağı iqtisadçı ekspert Əli Əhmədov idi. Biz malqaranın sığortası üçün yeni yaradılan kalkulyatorun əhəmiyyətindən danışdıq. Eyni zamanda Azərbaycanda tətbiq olunan aqrar sığorta nə qədər effektivdir? Görünən odur ki, işlər görülür, nəticəsi də sözün yaxşı mənasında göz qabağındadır. Bəli, biz efirimizə davam edirik. Bəzi məlumatlar var, yeni xəbərlər var, diqqətinizə çatdırmaq istərdik. Xocavənd rayonunda 41 yaşlı şəxs minaya düşüb. Bu barədə rayon prokurorluğundan bildirilib, martın 13-ü saat 16 radələrində 1980-ci il təvəllüdlü İman Baxşəliyevin Xocavənd rayonunun işğaldan azad edilmiş ərazisində minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla İman Baxşəliyevin kənd təsərrüfat fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə minaya düşməsi nəticəsində sağ ayağın topuqdan aşağı ətrafının amputasiyası və digər çoxsaylı xəsarətlər alması müəyyən edilib. Faktla bağlı Xocavənd rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Keçmiş olsun. Və başqa bir yeni xəbər də var. Türkmənistan parlamenti Xəzər dənizində yerləşən dostluq yatağının Azərbaycanla birgə kəşfiyyatı və işlənməsinə dair anlaşma memorandumunu təsdiqləyib. Türkmənistanın Dövlət Xəbər Agentliyi bu barədə məlumat verib və məlumata görə Türkmənistan Məclisi Türkmənistan hökuməti ilə Azərbaycan hökuməti arasında dostluq yatağında neft ehtiyatlarının birgə kəşfiyyatları, işlənməsi və istismarı haqqında anlaşma memorandumunun təsdiq edilməsi haqqında qanun layihəsini ratifikasiya edib. Xatırladaq ki, artıq yanvarın 21-də imzalanan memorandum təsdiqlənib, xeyirli olsun. Bəli, digər xəbərlər olarsa vacib məlumatlar təbii ki, sizə çatdıracağıq. İndi ölkə gündəminin əsas xəbərlərindən, əsas mövzularından birini müzakirəyə çıxarıb danışacağıq. Söhbət ATƏT-in fəaliyyətdə olan sədri İsveçin Xarici İşlər Naziri Ann Lindenin Azərbaycanda səfərdə olmasından gedir və sizə bunu video material şəklində də təqdim etdiyi Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla da görüşlər keçirilib və bəzi məqamlara toxunulub, Azərbaycan-İsveç əlaqələrindən danışılıb. Bundan sonrakı mərhələlərdə iki ölkə arasındakı münasibətlər hansı səviyyəyə çatacaq, hədəflənən məsələlər nələrdir? Biz də çalışacağıq ki, bu istiqamətdə danışaq. Milli Məclisin üzvü Azərbaycan-İsveç parlamentlər arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Azər Badamov hazırda studiyamızın qonağıdır. Suallarımızı cavablandıracaq. Azər mənim, xoş gəlmişsiniz, xoş görürsünüz studiyamızda. Artıq qeyd etdik, Xarici İşlər Nazirləri görüşdülər, ATƏT-in fəaliyyəti olan sədri Bakıdadır. Bu görüşün siyasi məğzi nədən ibarətdir sualı ilə başlamaq istərdik? Çox maraqlı bir sualdır. Qeyd elədiyiniz kimi ATƏT-in hazırda fəaliyyətdə olan sədri, İsveçin Xarici İşlər Naziri nümayəndə heyəti ilə Azərbaycana gəlmişdir. Həm cənab prezidentlə görüşdü, həm də ki, Xarici İşlər Naziri ilə görüşüb, mətbuat üçün bir mətbuat konfransını da keçirdilər. Bugün Azərbaycan qeyd olunduğu kimi yeni reallıq yaratmışdır. 30 ilə yaxın bir müddət idi ki, Azərbaycan torpaqları işğal altına düşmüşdü. Bununla bağlı Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 4 qətnaməsi qəbul olunmuşdu ki, torpaqlarımız qeyd şərtsiz azad olunması ilə əlaqədar. Bu münaqişənin həllin səlahiyyəti isə mandatı ATƏT-ə verilmişdi. ATƏT-ə Minsk qrupu yaratmışdı və münaqişənin həlli istiqamətində bu illər ərzində regiona səfərlər etdilər və müəyyən görüşlər keçirdilər. Amma çox təəssüflər olsun ki, nə BMT Təhlükəsizlik Şurasının qətnamələri öz həllini tapmadı, nə ATƏT Minsk qrupu, ATƏT bir fəaliyyəti ortaya qoya bilmədi. Azərbaycanın milli ordusu Ali Baş Komandanımızın rəhbərliyi altında həm Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının işini gördü, həm ATƏT-in işini gördü və artıq Azərbaycan öz əraziləri işğaldan azad etmişdir və yeni reallıq yaratmışdır. Yəni, bu ATƏT-in sədrinin regiona səfəri əsasən yeni reallıq üzərində əməkdaşlığın qurulmasına hesablanmışdır. Çünki yeni reallıqda müharibə mövzusu artıq arxada qalmışdır. Münaqişə demək olar ki, öz həllini tapmışdır. Azərbaycan ərazi bütövlüyü təmin olunmuşdur.
İndi yeni reallıqda 9 noyabrda, yəni bizim vaxtından, saat vaxtından 10 noyabrda imzalanmış üç tərəfli bəyanatın, maddələrin icrasının həyata keçirilməsi ilə bağlıdır. Yəni bu bəyanatın bir çox hissələri həyata keçirilmişdir, icra olunmuşdur və müəyyən maddələr də qalıb ki, o icra olunmaqdadır və bu istiqamətdə müəyyən hökumətlər, dövlət səviyyəsində görüşlər keçirilir və həlli istiqamətində addımlar atılır. Yəni bu ölkələrimiz arasında kommunikasiyaların açılması, yeni əməkdaşlıq formatlarının yaradılması istiqamətində işlərin görülməsidir. Yəni kommunikasiyaların açılması özü özlüyündə də həm ATƏT-lə münasibətdə yeni bir dialoq mühitinin qurulmasına, təhlükəsinin təmin edilməsinə, iqtisadi əməkdaşlıq imkanlarının təqdim olunmasına, insan amilinin daha da diqqət mərkəzində saxlanması istiqamətində işlərin görülməsini aktuallaşdırır və düşünürəm ki, bu kommunikasiyaların açılışı nəinki iki ölkəmiz arasında, Ermənistan-Azərbaycan arasında, həm region ölkələr arasında sülhün və təhlükəsizliyin uzun müddəti olmasına öz tövbəsini verəcəkdir. Həm də ki, nəinki region ölkələr arasında, Avropanın, Asiya kimi iki qitə arasındakı əlaqələrin, əməkdaşlıq əlaqələrinin inkişafının yeni bir formatını formalaşdıracaqdır. Yəni, bu belə bir məsələnin gündəmdə olması onu deməyimizə imkan verir ki, artıq bu kommunikasiyaların açılması qitələri bir-birinə birləşdirəcək, yeni əməkdaşlıq formatları yaradacaqdır ki, buna da həm region ölkələr maraqlıdır, həm Avropa ittifaqı maraqlıdır, həm də Asiya ölkələr maraqlıdır. Yəni, Avropa ATƏT-in sədri ilə görüşü böyük əhəmiyyəti olduğunu hesab edirəm. Çünki bugün regionda uzun müddətli sülhün davamlı olmasının təmin edilməsi istiqamətində bir sıra addımların atılması vacibdir. Baxmayaraq ki, müharibə səhifəsini biz bağlamışıq, gələcəyə inamla baxırıq və tərəflər də öz iradəsini nümayiş etdirdiyini görürük. Onunla paralel olaraq qarşı tərəfdən yenə də müəyyən razılıqdan kənar addımların atdığını görürük. Məsələn, bugün keçirilən mətbuat konfransında Xarici İşlər Nazirimiz xüsusilə ATƏT-in sədrinin diqqətinə çatdırdı ki, Ermənistan tərəfi gizli yollarla, mülki maşınlarla Azərbaycan ərazisinə, yəni Qarabağa öz silahlarını yerləşdirmək məsələlərindən əl çəkmir. Yəni, bu çox ciddi bir məsələdir, çünki 9 bəndən ibarət 10 noyabrda imzalanmış üç tərəfli bəyanatda bu məsələ xüsusil öz əksini tapmışdı və qeyd olunmuşdu ki, Ermənistan öz silahlı qüvvələrini Azərbaycan ərazisindən çıxartmalıdır. Və bunun əksini olaraq belə bir addımlar atdığını da görürük və ATƏT bu işdə də müəyyən görüşlər keçirməlidir qarşı tərəfindən və belə addımların atılmasının yol verilməzliyi onların diqqətinə çatdırılmalıdır. Biz istəyirik ki, müharibə mövzusunu necə səhifəsi bağlamışıqsa, bundan sonra əməkdaşlıq səhifələri açılsın. Bu, kommunikasiyaların açılmasıdır. Kommunikasiyaların açılması ölkələrin bir-birinə inteqrasiya olunmasıdır. Ölkələrin inteqrasiya olması isə sülhün bərqərar olması deməkdir. Yəni, bu istiqamətdə işlərin davam etdirilməsinə biz ümidliyik və düşünürəm ki, ATƏT də öz tövbəsini verəcəkdir. Deməli, Azərbaycan Cənubi Qafqazda yeni bir reallıq yaratdı, müharibə bitdi və Azərbaycanın ərazi bütövlüyü təmin olundu. Bundan sonraki mərhələdə, yəni bura qədər İsveçlə Azərbaycan arasında bir münasibət var idi və yeni münasibətlərə baxmaq lazımdırmı? Yəni, yeni reallıqlar nədən ibarətdir Azərbaycan-İsveç arasında? Bundan sonra nəyə xüsusilə fikir verməliyik? Ölkə başçımızın da qeyd elədiyi kimi, Azərbaycan bütün beynəlxalq təşkilatlarla və dünya ölkələri ilə əməkdaşlıq münasibətlərinin yaradılmasının tərəfdarıdır. Yəni, Azərbaycan həm Avropa İttifaqının ilə saziş imzalanmaq ərəfəsindədir və bundan kənar Azərbaycan Avropa İttifaqının 9 ölkəsinə iki tərəfli əməkdaşlıq əlaqələri qurmuşdur. İsveçlə Azərbaycan əlaqələri isə 92-ci ildən, yəni diplomatik əlaqələrin yaranması ilə öz əksini tapmışdır və 96-97-ci ildən isə parlamentlərarası işçi qruplar yaradılar, parlamentlərarası əlaqələr formalaşmağa başlamış və bu illərdə öz fəaliyyətini görür.
Yəni parlamentlərarası əlaqələri verdiyi töhfələrdən danışanda bu illər ərzində Azərbaycanın haqq səsinin İsveçrəyə çatdırılması, İsveçin parlamentinə çatdırılması, parlamentarilərin dostluq qrupunun nümayəndələrin məlumatlandırılması istiqamətində biz fəal iş görmüşük, əməli iş görmüşük. Amma çox təəssüflər olsun ki, iqtisadi əlaqələrimiz o qədər də geniş olmamışdır. Amma qeyd elədiyiniz kimi 44 günlük vətən müharibəsindən sonra əldə etdiyimiz qələbəmiz ərazi bütövlüyümüzü təmin etməsinə imkan vermişdir. Və bugün işğaldan azad olunmuş ərazilərimizdə yeni investisiya layihələrinin həyata keçirilməsində, beynəlxalq investisiyaların cəlb edilməsində biz maraqlıyıq. Və bir sıra ölkələrlə bu əməkdaşlıq imkanları müzakirə etmişik və investisiyalar cəlb də olunmuşdur və bu istiqamətdə işlər aparılır. İsveçrədə işğaldan azad olunmuş ərazilərimizdə yeni reallıqlara uyğun bərpa edən enerji resurslarının vasitələrinin qurulmasında öz töhfəsini verə bilər, investisiyanın quru yerləşdirə bilər. Onlar bu sahədə xeyli təcrübəsi olan ölkədir. Həm də ki, bu ATƏT-in sədri xanım Anlində, həm də ki, İsveçin xarici işlər naziridir. Və İsveçin xarici işlər naziri olduğundan bugünkü reallığı bir daha görərək İsveç dövlətini, İsveç biznes adamlarını Azərbaycana investisiyaların yatırılmasında daha maraqlı rol oynaya bilər. Yəni, bu istiqamətdə işlər davam edir. Düşünürəm ki, İsveçlə Azərbaycan arasında iqtisadi əməkdaşlıq imkanları, potensialı genişdir. Çünki işlənməmiş potensial var. Və düşünürəm ki, gələcəkdə ölkələrimiz bir-birinə daha da inteqrasiya olunduqca, yaxınlaşdıqca, siyasi münasibətlər, iqtisadi əməkdaşlıq münasibətlər genişləndikcə, hər iki ölkənin iqtisadiyyatlarına müəyyən töhfələr olacaqdır. O zaman Azərbaycanla Avropa İttifaqı arasında münasibətlərində yeni mərhələsi başlayır deyə bilirik. Təbii ki, mən qeyd elədim, Avropa İttifaqının Azərbaycan arasında ümumi bir sazişin şərtdaşlıq sazişinin imzalanması mərhələsindəyik. Yəni 90%-dən çox məsələlər öz həllini tapmışdır. Amma buna baxmayaraq iki tərəfli münasibətlər qurmaqda biz maraqlıyıq. Yəni o şərt tərəfdaşlıq sazişinə daxil olan ölkələrin arasında Azərbaycan yeganə ölkədir ki, 9 Avropa İttifaqı ölkəsi ilə əlaqələr iki tərəfli formatda əlaqələr yarada bilmişdir. O cümlədən biz İsveçrələ də belə əlaqələr yarada bilərik. Aydındır. Deməli, parlamentlər arası münasibətlərdə mövcud vəziyyət necədir? Parlamentlər arası münasibətlərdə mövcud vəziyyət qeyd elədiyim kimi müharibənin başlanmasına qədər olan münasibətlərdə vəziyyət ayrı cürə idi. Necə idi? Bəs indi nə dəyişdi? İndi isə biz tutaq ki, fevral ayında Xocalı soyqırımını qeyd elədik, şəhidlərin xatirəsini andıq və biz bütün parlamentlərə, parlamentlər arası işçi qruplarının rəhbərlərinə, işçi qruplarına Xocalı soyqırımla bağlı müəyyən bir müraciətlərimizi ünvanladı, məktublarımızı göndərdi. Reaksiya nə oldu? Reaksiya təbii ki, bugünkü reallığa uyğun olaraq Azərbaycan haqq səsini işidirlər, çünki Azərbaycan qalibdir, Azərbaycan həmiş ədalətin tərəfdarı olmuşdur. İşimiz isə bizim ədalətin tərəfdarı olduğumuzu və haqq olduğumuzu dünya ictimaiyyətinə, beynəlxalq parlamentarilərə çatdırmaqdan ibarətdir. Yəni, bu istiqamətdə əməkdaşlığımızı davam etdiririk. Avropa İttifaqının Qərbin Ermənistana münasibəti bəs, xüsusilə də Azərbaycanın bu parlaq qələbəsindən sonra dəyişdi sizcə? Hansısa çalarları müşahidə edirik biz indi? Yəni, Avropa İttifaqının, yəni Qərbin Ermənistana münasibəti həmişə bizlə müqayisədə ikili standartlardan olmuşdur. Yəni, orada Avropa İttifaqında Qərb ölkələrdə erməni lobbisinin gücü çoxdur və həmişə də o qəbul olunan qərarlara təsir etmək üçün öz gücündən, ətrafından istifadə eləməyə çalışmışdılar. Amma buna baxmayaraq, bugün artıq Azərbaycan qalib ölkədir və beynəlxalq tribunalardan ham Avropa Parlament Assambleyasında qəbul olunmuş qətnamə və qərarlarda Azərbaycan ərazi bütövlüyünün dəstəklənməsi və bu istiqamətdə qərarların qəbul olunması bir daha onu göstərir ki, artıq Avropa İttifaqının da Avropa İttifaqına daxil olan ölkələrin də Azərbaycana münasibəti müsbət istiqamətə inkişaf edir.
Yəni bugün Ermənistanla artıq onlar da bütün reallıqları başa düşürlər. Bəli, bəli. Bugün Ermənistanla münasibətlər deyiləndə bugün Ermənistan kimi bir münasibət qurulacaq bir məkan yoxdur. Avropa İttifaqı üçün, Qərb ölkələri üçün. Çünki oradakı bugün siyasi vəziyyət hamıya məlumdur. Yəni xaoslu bir ölkədir. Bugün burada ATƏT-in sədri bizim ölkə başçımızla görüşdü və Xarici İşlər Nazirliyi ilə görüşdü və sonra da Ermənistana səfər edəcəkdir. Və orada ilkin açıqlamaya görə Ermənistan Xarici İşlər Nazirliyi ilə görüş keçirəcək haqqında məlumat verilir. Amma deyilmir ki, baş naziri ilə görüşəcək, prezidenti ilə görüşəcək. Çünki orada elə bir mühit yoxdur bugün. Və kimdənsə görüşəcəyi özləri də bir tərəddüd içindədirlər. Təhlükəli hesab edilir. Bəli, tərəddüd içindədirlər və bilmirlər ki, kimlə danışıq aparsın və kimlə bu münasibətləri, bu əlaqələri müzakirə edə bilsin. Yəni belə bir mühit olan ölkəyə qarşı münasibətdəki göz qabağındadır. Azər müəllim, çox sağ olun. Biz sizə təşəkkür edirik. Ümid edirik ki, Azərbaycan-İsveç münasibətləri sürətli şəkildə davam eləyər və digər hansı ki potensialımız, işlənməyən potensialımız var, o da işlənər və yüksək nəticələri müşahidə edərik. Təbii ki. Çox sağ olun. Tamaşaçıların diqqətinə çatdıraq ki, Milli Məclisin üzvü Azərbaycan-İsveç parlamentləri arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Azər Badamovla söhbət edirdi. Studiyamızın qonağı idi və sizin diqqətinizi də çatdırdı. ATƏT-in fəaliyyətdə olan sədri, eyni zamanda İsveçin Xarici İşlər Naziri Anlin də Bakıda səfərdədir. Əvvəlcə dövlət başçımızla görüş olub, daha sonra isə Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla da aralarında görüş həyata keçirildi. Müxtəlif məsələlər, iki tərəfli münasibətlər müzakirə edildi. Bu arada son xəbərlər var, onları bölüşmək istəyərdik. Misal üçün, neftin qiymətləri görürsünüz, 2014-cü ildən bəri ən yüksək həddə doğru gəlib çatıb. İş ondan ibarətdir ki, hətta qeyd edirlər, 100 dolları da keçə bilər. Bu barədə CNBC-nin efirində Piper Sandler'in baş eksperti Craig Johnson bildirib. O, hazır ki, enerji sektoru bütün müşahidə dövrünün ən güclü rübünü yaşayaraq ilin əvvəlindən 40% dək artım göstərdiyinə görə neft qiymətləri də artım üçün müəyyən potensiala malikdir. Mən doğrudan da qarşıdakı 12 ay ərzində 100 dollar rəqəmini görürəm deyə həmin ekspert Craig Johnson bildirir. Çox maraqlı və iddialı məncə açıqlamadır. İddialı və əsasları var bu ekspertin. Yaşayaq görək nə olur. Hətta qeyd edirlər ki, yayda 80 dollar da ola bilər. Hətta, amma mən bizim ekspertlərlə danışanda çoxsa deyir ki, 70 dolları keçsə, bu böyük bir hadisə ola bilər bizim üçün. Yenə də maraqlı iddiadır. Qeyd etdiyimiz kimi, bir xəbər də var, mən diqqətinizə çatdırmaq istərdim. Qonşum İranla bağlı. İranda ötən sutka ərzində 100 nəfər koronavirusdan vəfat edib və İranın Səhiyyə Müalicə və Tibbi Təhsil Nazirliyinin sözçüsü Sima Sadat Slayrinin açıqlaması var bundan bağlı. Bununla da İranda virustan ölənlərin sayı 61.330 nəfərə yüksəlib. Hazırda İranda virus daşıyıcılarından 3.839 nəfərin vəziyyəti ağırdır. Və son olaraq Kənd Təsərrüfatı Nazirliyinə məxsus Agroservis Açıq Səhmdar Cəmiyyəti yeni əkim mövsümü ilə əlaqədar rayon bölmələrindən uzaqda yerləşən kənd və qəsəbələrdə mövsümü mineral gübrələrin səyyar satışına başlayıb. Yəqin ki, kənd təsərrüfatında çalışan şəxslər üçün bu sevindirici bir xəbər oldu. Bu barədə Report Nazirliyə istinadən məlumat verir. Məlumata görə fermerlərin gübrələrə olan tələbatını vaxtında ödəmək üçün şirkətin anbarları mövsümü mineral gübrələrlə tam təchiz edilib. Yəqin ki, prosesin gedişatı ilə bağlı, yəni bu səyyar məntəqələr harda qurulub, hardan əldə etmək olar bu gübrələri, Nazirlik rəsmi şəkildə açıqlama verəcək və fermerlər dəqiq ünvanları biləcəklər. Və biz gəldik, çatdıq ikinci hissənin də sonuna. Növbədə üçüncü hissə var. Birinci dəqiqədən sonra yenə efirdəyik və fərqli istiqamətdə müzakirələrlə, yenilənən xəbərlərlə gələcəyik. Bizi izləməyə davam edin. Görüşənə dək. Görüşənə dək.